milli kimliyimizi dərk eləmək üçün füzatı anlamaq lazımdır. Füzat dünənimizi xatırladır, bugünümüzü göstərir, sabahımıza yol açır. Elə hisslər var ki, onların adı sadəcə Polad Həşimov, yaxud da Çingiz Mustafayev. Bir müharibə iştirakçısı kimi bu məni özünə çəkirdi. Özünü tanımaq, mən kiməm, vətənim yer kürəsi, millətim insan. Amma bizim fundamentimiz nə qədər möhkəmdir ki, biz nəinki o binanı tikdik, o binaya bayrağı sancdıq da.